SOCAR mütəmadi olaraq atmosferə atılan qazların ümumi miqdarını nəzarətdə saxlayır. Bunu SOCAR prezidenti Rövnəq Abdullayev iqlim dəyişmələri və ətraf mühitdə Paris razılaşmasının rolu mövzusunda beynəlxalq konfransda çıxışı zamanı deyib. Bildirib ki, şirkət neft-qaz çıxarma müəssisələrində ətraf mühitin əsas çirklənmə mənbələrindən biri olan lay sularının qapalı sistemdə utilizasiyasını 100% çatdırıb. Müəssisə və təşkilatların balansında olan 2000 hektardan artıq ərazi rekultivasiya edilib, yaşıllıqlar salınıb. Növbəti hədəf alçaq təzyiqli qazların yığılmasıdır. SOCAR Ekologiya üzrə vitse-prezidenti Rəfiq Hüseynzadə isə bildirib ki, Azərbaycan yandırılan səmt qazının səmərəliliyinin nisbətinə görə Avropa İttifaqına neft ixrac edən 10 ölkəsi arasında birinci yer tutur. Şirkət 2015-ci ildən BMT-nin inkişaf proqramı ilə birgə Azərbaycan yanacaq istehlakı sektorunda karbon emissiyasının azalmasını təmin edən Milli Fəaliyyət Planı layihəsini icra edir. 1 milyard kubmetr atmosferə yığılan qaz yığılıb əhalinin istifadəsinə verilmişdi. Biz bir neçə ay bundan öncə Siyazəndə və Şabran rayonlarında, onların kəndlərində Birləşmiş Millətlər Təşkilatının dəstəyi ilə orada kompressorlar quraşdırmışdı və orada 7 milyon kubmetr, yəni qazın yığılıb kənd əhalisinə 1250 nəfər abonentə verilməsi nəzərdə tutulmuşdu və bugün bu layihə həyata keçirilib və start edilmişdir. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev bildirib ki, Azərbaycan qlobal iqlim dəyişmələrinin qarşısını alması təşəbbüslərinə töhfə olaraq 2030-cu ilə istilik effekti yaradan qaz tullantılarının səviyyəsinin 35% azalmasını hədəf kimi götürüb. Bərpa olunan enerji mənbələrindən istifadənin artırılması, meşə ərazilərinin genişləndirilməsi kimi layihələr həyata keçirilir. 10 illik milli meşə proqramı hazırlanıb. Hazırda ölkəmizdə atmosferə atılan çirkləndiricilərin əsas mənbəyi nəqliyyat sektoru qalmaqdadır. Bunun səbəbi nəqliyyat vasitələrinin sayının sürətlə artmasıdır, xüsusən də son illərdə. Nəqliyyatın ətraf mühitə, insan sağlığına olan mənfi təsirin azaldılması üçün ekoloji cəhətdən təmiz avtomobillərin istifadəsi genişləndirilməlidir. Sözsüz ki, nəqliyyat sektorunun atmosfer havasına təsirinə yanacağın da keyfiyyəti böyük rolu var. Heydər Əliyev adına neft emalı zavodunda aparılan yenidən qurma və modernizasiya işləri nəticəsində burada yüksək standartlara uyğun yanacaq istehsal ediləcəkdir. Bu da təbii ki, avtomaşınlardan atmosferə atılmaları kifayət qədər azaldacaq. Konfransda dünyanın müxtəlif aparıcı şirkət və təsir müəssisələrinin əməkdaşları iştirak edib. Qeyd olunub ki, iqlim dəyişiklikləri ən mühim ekoloji problemlərdən biridir. Bu konfransda iki istiqaməti qeyd etmək istəyirəm. İqlim dəyişiklikləri böyük problemdir. Azərbaycan özlüyündə bu problemin böyük hissəsi deyil, amma bu problemin həllinə böyük töhfə verir. Mən də öz çıxışımda iqlim dəyişikliklərindən və bu problemin aradan qaldırılması istiqamətində əldə olan alətlərdən danışdım. Çox önəmli tədbirdir. Dünyada baş verənlər böhran vəziyyətidir. Mən Zimbabvedə baş verənləri görürəm və hesab edirəm ki, bu məhz iqlim dəyişikliyi ilə bağlıdır. Biz nəsə etməliyik, amma çətindir. Sevinirəm ki, Azərbaycan və SOCAR iqlim dəyişikliklərinin qarşısını almaq üçün lazımi tədbirlər görür. Paris razılaşması qazların atmosferə emissiyasının azalmasına nail olmaq üçün 2015-ci ildə iqlim dəyişiklikləri məsələləri üzrə BMT-nin çərçivə konvensiyasına üzv dövlətlərin 21-ci konfransında imzalanıb. Azərbaycan 2016-cı ildən Paris sazişinə qoşulub. Nailə Həsənova, Rəşad Ağamalıyev, CBC.